Haqqın yolu verilişində xoş gördük sizləri. Verilişimizin bugünkü qonağı peşəkar astroloq Cəlullah Mustafaoğludur. Verilişimizin bugünkü mövzusu bürclərin insan taleyində və yaşamında roludur. Cəlullah müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. İlk sualım sizə belədir. Yəni, bürclərin insan taleyində və yaşamında nə kimi rolu və əhəmiyyəti var? İlk öncə mən tamaşaçıları salamlayıram. Bizi izləyən. Bugün bürclərin, astrologiyanın Azərbaycanda mövqeyi çox önəmlidir. Astrologiya Nəsrəddin Tusi elmidir. Bu elm Bineyi qədimdən 12-ci əsrdə öz startını götürüb, ancaq müəyyən vaxtlarda əlaqələr kəsilib, hal-hazırda 91-ci ildən Azərbaycana müstəqillik gələn gündən mütəmadi mən bu elmlə məşğulam. Astrologiyanın demək olar ki, Azərbaycanda 15-20 qolu var. Mən sırf niyah münasibətləri üzrə məşğulam, kəbin münasibətləri üzrə. Demək olar ki, bürclər həyat elə bir ki, fəza elmləri göstərilir. Həyat təbiət kimidir. Bugünlərim dünyada 365 gün 6 saatdan ibarətdir bir ilimiz. Elə bir ki, bu il 4 ünsürə bölünür. Od ünsürlülər, torpaq ünsürlülər və hava və su ünsürlülər. Hər bir insanın da birbaşa doğuma dəlalət edir və xasiyyət elə oradan götürülür. Od ünsürlü insanlar həmişə temperamentli, od kimi istiqanlı, günəş kimi parlayan olurlar. Yəni, bu təbiətdə doğulan insanlara biz qoç, şir, oxatanı deyə bilərik. Bugünlərim o dünsürlü insanlar elə bir ki, mən bunu fərqləndirirəm, onların bir xasiyyəti, bir xarakterli olurlar. Ancaq ondan sonra torpaq ünsürlər gəlir, buğa, qız, oğlaq bürcü. Bunlar da müsbət bürc hesab olunur. Ona görə ki, torpaq və od çox güclüdürlər. Bunlar hər ikisi müsbət enerji ünsürlər sayılır. Od ünsürləri tamamlamaq üçün hava ünsürlərdir. Əkizlər, tərəzi, dolça. Bunlar demək olar ki, od və hava bir-birini tamamlayırlar. Həm dostluqda, yollaşdıqda, nikahda bunlar %100 bir-birini tamamlayırlar. Torpaq ünsürlər isə su ünsürlünü yola verir. Bu elm çox güclü elmdir. Mən deyərdim ki, Azərbaycanda bu elm gec-tez öz yerini tutacaq. Gələcək və mənim nikah münasibətləri üzrə, yəqin ki, sualınız olacaq, elə bir ki, bu strategiyada ailə zəminində böyük bir konsepsiyam var. Bu konsepsiya oxunacaq. Elə yeri gəlmişkən bu barədə istəyirəm, sual verəm sizə ki, məlumatıma görə, yəni sizin bürclərin insan taleyində xüsusi olaraq nikah məsələlərində ki, rolunla bağlı, kəbin məsələlərində, evlilik məsələlərində rolunla bağlı sizin araşdırmalarınız, tədqiqatlarınız var. Bu barədə istəyərdim bir açıqlama verərdiniz. Yəni, insan taleyində, insanların ailə qurmasında, həyatında, məişətində, yaşamında bürclərin o qədər mi əhəmiyyətli rolu var bu haqda bir qədər? Roman, siz gözəl söhbətə toxundunuz. Bugün Azərbaycanda və dünyada qlobal ən yaralı yeridir. Ər-arvad münasibətlər. İnsan iki dəfə doğulur. Mən bunu bir neçə yerdə də demişəm. İnsan bir anadan lüt üryan doğulur. Bir də ailə həyatı quranda. Balaca vaxtı doğuldunsa bu qismətdə doğulub doğulmamanın asılıdır. Bürclərin mənfi və müsbət bürc altında doğulanda problemləri çox olur. Müsbət enerjili adamların problemi çox olur. Ona görə ki, onlar daha kamil, ağıllı dünyaya gəlirlər. Mən belə deyərdim. Onlara yüngül bir dənə tərbiyə bəs edir. Ancaq mənfi enerjinin insanların demək olar ki, problemi çox olur. Əgər o ata-ananın, valideynin sözünə baxmırsa, 24 yaşına kimi düzgün tərbiyə almasa, o problemlərlə üzləşir. Mən bunu şahidiyəm. Mən ümumiyyətcə Azərbaycanda demək olar ki, Sovet dönəmindən, 85-ci ildən 91-ə kimi məşğul olmuşam, 91-dən mütəmadidə bütün Azərbaycanı gəzib bir baba dərviş kimi. Hər bir ailədə olub, ər-arvadların söhbətindən nümunə götürüb mən bu cədvəli tərtib etmişəm. Ona görə ki, ən vacib məsələdir ki, bugünlərim, bəli,
evlənəndə sevgi üzərində qurmaq olmur. Sevgi üzərində qurulan ev bürcü düz gəlmirsə, ailələr tez dağılır. Ona görə də əvvəlcədən bürclər əsasında ailə həyatını qurmaq lazımdır. Od ünsürlü insanlar birinci növbədə od ünsürlülərlə yaşamalıdır. Mən demək olar ki, Azərbaycanda 25 min, 50 min ər arvaddan yenə deyirəm ki, məsləhət söhbətim olub və görmüşəm ki, od ünsürlülə torpaq, su ünsürlülər problem yaşayır. Əgər ailədə bürc, nikah düzgün qurulmursa, o ailənin təməli düzgün qurulmur və ailədə pərakəndəlik yaranır, tərbiyə söhbəti keçir ikinci, üçüncü plana. Uşaq düzgün böyümür o ailədə. Əgər düzgün seçim edib bürc əsasında evlənən ailələrin hamısında problem yoxdur. Ona görə ki, onlar ər arvad eyni zindana vururlar. Söhbətləri eyni gəlir, əqidələri, məsləkləri. Yəni ona görə də bugünlərim bürc əsasında evlənmək birinci fenomen söhbətdir. Bunu mən bir astroloq kimi, bir peşəkar astroloq kimi bunu deyirəm. Yüzlərlə argument haqlara söykənib deyirəm bunu. Mən nə qədər Azərbaycanda yüzlərlə, minlərlə mənim bəlkə də pərəstişkarı var. Mən ekrana biraz gec çıxmışam, ancaq yetişmişəm. Mənim 60-cı baharımı yaşayıram ömrümün. Mən ömrümü bu xalqıma həsr etmək istəyirəm. Mən istəyirəm ki, mənim bu cədvəlim, bu strategiyam, bunu hər bir ailədə stol üstü, divarda təqvim kimi Çarlı müəllim, siz çox gözəl. Siz qeyd elədiniz ki, konsepsiyanız var, yəni bu barədə sizin araşdırmalarınız mövcuddur. Mən belə bir sual vermək istəyirəm sizə ki, yəni bunun siz tətbiqini belə deyək ki, ölkəmizdə də məqbul sayırsınız və bunu müsbət nəticələr verəcəyinə inanırsınız. Ona görə də bununla bağlı dünyanın hansısa ölkəsində buna bir nümunə varmı ki, orada bu tətbiq olunub və müsbət nəticə verir? Ümumiyyətcə televiziyalarda elə adi keçmişdə götürülürük, elə Hind filmlərini götürək. İndi Hint filminə hər bir baxan adam orada ancaq bürcdən danışırlar. Bürc əsasında onlar ailə həyatını qururlar. Hindistanda bu ana xəttini, Yapon, Çin, Hindistanda demək olar ki, bürcsüz bunların həyatı yoxdur. Bu artıq qlobal şəkildə Türkiyədə gəlib çıxıb. Bugün Türkiyədə 4 dənə kanal işləyir ki, orada ancaq bürclər əsasında ailə həyatı qururlar. Sevgi rol oynamır. Ona görə də elə bu yaxınlarda elə Mənə bir yaxın, görkəmli bir adam dedi ki, siz elə Azərbaycanı elə aşk doktorusunuz. Nəyə görə ki, sizin bu cədvəniz varsa, bunun əsasında evlənənlərində də promox yoxdur. Hamısı yüzə yüzdür, halaldır sizə. Mən də çalışıram, məni həvəsləndirən sizin kimi jurnalistlər, mətbuat işçiləri olanda mən daha da həvəslənirəm. Ona görə ki, mən bu elmi sevmişəm, bunun dərinliyindəyəm. Ancaq mənə də arxadan zərbə vuranlar var və yolumdan sapındıranlar var ki, ruhdan sənə bu elmi fal kimi qiymətləndirirlər. Ancaq xeyr, bu Azərbaycana gec-tez gəlməlidir. Ona görə ki, bugün Azərbaycanda iqtisadiyyatımız güclənib, axır bir 25-26 ildə bütün Azərbaycanımız günü-gündən gözəlləşir. Mən 40 ildir Bakıda yaşayıram. Ancaq belə irəliləyiş olmayıb. Bu sahədə irəliləyiş olsa, demək olar ki, bizim xalqımız ən nümunəvi xalqlardan biri olar. Nəyə görə ki? Yenə deyirəm ki, belə loru misal çəkirəm. Atın qabanı ət, itin qabanı ot qoyma olmaz. Hər ənin öz yemi var. Yenə mən bu dəfələrlə demişəm ki, üniversitetlərimizdə bu günlərin tibb universitetinin tələbələri, müəllimləri, ziyalılar, hətta parlamentdə oturan bizim ən görkəmli xadimlərimiz bunu fal kimi qəbul edirlər. Deyir, nə bürcü, nə obrisi, nə bubrisi. Yəni insanlar bürclər idarə edir. Bürc, o deməkdir ki, Ruslar demişdən zadiyak. Bu yaxınlarda mən 2012-ci ildə Rusiyada oldum, Leningrad'da dəvət eləmişlər, Peter, bir yaxın dost, aparmışdı mənə ora, nikah məsələsi ilə burada evləndi, qız orada toy oldu və biz orada Pyotr Pervinin sarayına getdik. Orada da Rus xalqının da öz ənənələri var, faytonlarda bəy gəlin gəlirlər. Mənə dedilər ki, yaxınlaş görə onların bürcləri düz gəlir. Mən yaxınlaşdım bir 15 cütlüyə, güldülər mənə, dedilər ki, Nə danışırsan, bürcsüz evlənmək olar. Adi Rus xalqının 70%-i bürc əsasında evlənir. Bürclər tamamlayır bir-birini. Ona görə də bu elm Azərbaycandadır. Bu elmin biliciləri bir 15% insanlar mənimsəyib və bürc əsasında nikaha girsinlər. Amanın günüdür, mən xahiş edirəm. Bugünlərin balalarımızın, ailələrin dağılmasının başlıca səbəbi bürclərin uyuşmamasıdır. Bir-birini tamamlamırlar. Bunun sferada Elə söhbətlər var ki, bunu mən bu başqa bir vaxtın söhbətidir. Yenə deyirəm ki, tək gündüz 7 il sevmək deyir ki, 5 il üçün.
Bunun gece dünyası var. Gece dünyası uzlaşmıyor, uygunlaşmıyor, uygun gelmiyor. Bunun sebeplerini ben bilirim. Bu hırdalıkları ne baksa ben efirde diyeceğim. Yani bunun bütün engellikler, yani hamısı bunun üstünde tamamlar. Ona göre de diye nedir? 5 yıl seven insan aile hayatı 7 aydan boşanır. Atasına diyor ki, atam, papam, mamam, ben hasiyetimiz uygun gelmedi. Böyle söhbet olur. Böyle şey olur. Bu ne vakta kimi Azerbaycan'da bu söhbetler baş alıp gidecek? Belenci, savatlı insanlarımız, ziyalılarımız hamısı boşanmaya gidiyor. Ben adlarını çekmek istemiyorum. Bestekarlardan tutmuş, tele aparıcılardan tutmuş. Ben bir nefer adını alıp çekmek istiyordum. Rafik Mellim var bizim en güzel aparıcı diktörümüz. Ben onun 46. yılın Şirbürcü'nde olduğunu bilirim. Ama yüreği ağrısında yani. O nikahı kursu geldi. O hele de bilmir ki o nikahı uygun gelmiyor bana. Talihi, böyle nikahını, Şirbürcü, Şirbürcü'yle, Goç Oxatan'la yaşamalıdır. Eks halde ekizler terazi dolçayla gitti, girip başka bir ülke. Bu tarımar oldu. Belenci bir ziyalı. Halbuki Moskva'da Kremlin Kurultay Sarayı'nda ben 78'inde Rafi Hüseyinova bakanda ağlım başından çıkırdı əskerliydi. Fəxr elirdi. Diyor ki 15 resimlikanın içinde en ziyalımız. Bu niye səhv eləməlidir ki? Bu düzgün nikaha girməlidir. Onun balası bugün düzgün nikaha girməlidir. Sevgi yoktur. Sevgi vicdanın uyuşmasından doğru ve yaranır. 7 gün içinde tanış olduysa, vicdanın düz geldiyse sen hiç məhəbbətini yaşayabilirsin. Hele birbirine deyəcəklər ki biz gerek 2-3 yıl bundan önce evlenirdik. Bildiğimiz kimi yani bürsülər ulduzlarla birbaşa bağlı olan bir məsələdir. İndi bu sahədə mütəxəssisiz olduğunuz üçün siz daha ətraflı məlumat verə bilərsiniz. Yəni mən nəyi demək istəyirəm? Əski mənbələrdə bəzilərində mən rast gəlmişəm ki, məsələn uğursuz belə deyək ki, məsələn əqrəb bürcünü bəzilərində uğursuz kimi göstəriblər. Tutaq ki, məsələn xalqımız arasında belə yayılıb ki, may ayında məsələn toy etmək olmaz, evlənmək olmaz. Bəzi dini mənbələrdə məsələn göstərilir ki, hətta hədis də nəql olunur belə ki, güya məsələn əqrəb bürcü nəsdir, Mərrix ulduzunun, Mars planetinin məsələn doğduğu bir zamanda o dünyaya gələn insanlar olduğu üçün indi o əqrəb bürcünün xüsusiyyətlərini siz özünüz daha yaxşı bilirsiniz ki, mən də kitablarda oxumuşam, bəzilərində biraz onun mənfi çalarlar göstərirlər ki, əqrəb bürcündə sansıma. Azərbaycanda əqrəb bürcü doğulmaq daha yaxşı. Sansıma filan, hə, yəni bu məsələ belə, yəni bunu mən sizdən soruşmaq istəyirəm ki, xüsusi olaraq bəzi çaşqınlıq yaranır əhali arasında. Hətta o günü mən görürəm deyirlər ki, məsələn, hətta şadlıq evlərində belə toyların sayının azalması may ayında. Bu siz bu barədə nə tövsiyə eləyərdiniz? Yəni bu doğrudurmu ki, may ayında toy etmək həqiqətən bədbəxtliyə səbəb olur, yoxsa yox? Yox, mənim, xeyr. Heç də elə deyil. Biz astroloqlar bu barədə dəfələrlə bu sualı cavablandırmışıq. May ayında da toy etmək olar. Əqrəb bürcü altında da bu bir dildən gələn bir fərziyyədir. Yenə deyirəm ki, ən amalı, onun strategiyası, ən ana xətti bu günlərin xasiyyətlərin, yəni o ünsürlərin bir-birinin tamamlamasıdır. Buradan geri oyana yol yoxdur. Ümumiyyətcə, nə qədər ki, bugün Azərbaycanda bu elm gecikir, biz problemlərlə üzləşəcəyik. Mənim deyiləsiz sözüm o qədər sinəm doludur ki, mən çaşqınlıq içindəyəm ki, mənə yer vermişsiniz, bu temada danışmışım. Danışırıq. Yəni, ümumiyyətcə, bu gecikir Azərbaycana bu elm. Ona görə ki, Azərbaycanda bu elmin yüksək səviyyədə astrologiyanın Azərbaycana gəlməsində yuxarı stansiyaların kömək olmalıdır. Azərbaycanda astrologiya elminə yer ayrılmalıdır. Bu barədə bizim Firidun Qurbansoy da, Səbuhi müəllim də müraciətlə yanaşıblar, gecikir. Yenə deyirəm ki, astrologiya nə qədər ki Azərbaycana gəlməyib, pərakəndəlik olacaq, öz başnalıq olacaq, uşaqlar, ailələr dağılacaq, yetim qalacaq uşaqlar, kimsəsizlər, ata-ananın, bir də onun nüansı gətirirəm ki, o dövrdə 7-8 uşağı vardı hər bir ailədə. Problem dövrdür, bir-ikisi ailənin düz gəlməyəndə o. İndi hərənin 1-2 uşağı var. Kim istəməz ki, bir balası xoşbəxt olmasın? Yəni, bu günlərim mənim konsepsiyamdan, bu biz astroloqların konsepsiyasından vacibdir. Bir nömrəli bir oğlu var. Ana övladı düz evləndirmirsə, elə bir ki, oğul həyatdan getdi. Ya boşanır, ya qız onu, qadın onu zəbd edir. Bir dəfəlik. Sözləri üst-üstə tamamlaya bilmirlər. Ona görə də sizin sualınıza mən dolğun cavab vermədim. Ancaq ümumiyyətcə, may ayında toy etmək olar. Allah qoysa, bizim bir qohumumuz var. Elə mənə məsləhət gördü. Demə, mayın da belə ortasında eləmək lazımdır. Elə may ayı ən gözəl aydır. Bahar isti,
bahar teravetlidir. Özellikle may ayında dünyaya gelen insanlar da, april ayında, may ayında en istiqanlı, illik insanlardır. Onların hiçbir problemi yoktur. Ne mənada ki, qoç bürcü, buğa bürcü, bunlar en enerjisini, en geçenek bürcüdür. Yani hemen ayda da evlenmek, aileyeti kurmak olur. Ben size böyle cevaplarım. Çok güzel, teşekkür ederim. Bir de Carula müəllim, demeli, bürcülərin insan taliyində rolu mövzusunda belə bir sual ünvanlamaq istəyirəm sizə. Məsələn, deyək ki, əkiz dünyaya gələn insanlar var. Məsələn, siz insanların xarakterini, məsələn, xüsusi olarak da onların ailə nikah məsələlərində, xüsusi olarak da o boşanmaların, bədbəxtçiliyə gətirib çıxarmaların nəticələrini mən görürəm ki, əsasən bürcülərin uyğunlaşmamasından əlaqələndirirsiniz. Amma məsələn, mən sualımı necə sizə ünvanlamaq istəyirəm, hansı mövzuda? Ekiz dünyaya gələn insanlar var, şəxsən mən tanıyıram. Hansı ki, onlar bir bürcdə, bir saatda, belə deyək ki, bir eyni zamanda dünyaya gəliblər. Sadəcə olaraq, xasiyyətləri başqadır. Mən burada nə bilmək istəyirəm? Bəlkə bunların sonradan düşdüyü mühitlərin də burada rolu var. Tutaq ki, insanın yaşadığı ölkədən, yaşadığı, məsələn, deyək ki, lap ailəsinin özündən, tutaq ki, məsələn, ağrılı, acılı bir tali yaşayan, həyat yaşayan, həbsxana həyatı kimi, məsələn, daha müharibə həyatı kimi yaşayan insanlarda bəlkə də o xasiyyət dəyişir, aqressiya, məsələn, müəyyən mənfi xüsusiyyətlər təzahür eləyir. Yaşadığı mühitlə masılıdır bu, sonra dəyişə bilirmi, yoxsa bu necə? Tural bəy, bu hər şey tərbiyədən asılıdır. Yəni, bugün mən misal çəkirəm, ekizi misal gətirdiniz, hərə bir xasiyyətlədir. Mənə deyirlər ki, məsələn, qızıldır. Qızılın onda 120 unsiyası var. Biri var İtalyan qızılı, Rus qızılı, biri də var ki, Hindistan qızılı. Yəni, qızıldır. Yəni, tərbiyənin bu müstəsna rolu var. Məsələn, mənim ən yaxın əziz adamım var. Ekiz dünyaya gəliblər. Uşağın birisinin nənə ilə baba baxıb, birisi atası ilə anası. Nənə ilə baba baxan uşaq çox gözəl tərbiyə alıb, ata-anasına, nənəsinə çest verir. Ancaq o birisi gedir küçədə və evlənir. Ancaq eyni bürcdəndir. Ancaq genetik cəhətdən eyni xüsusiyyətlərdir də, eyni bürcdə doğulur. Eyni zövqə, bəli, eyni. Onların bir xasiyyəti var. Məsələn, oxadan bürcüdürsə, şir bürcü, oxadan qoç bürcüdürsə, yerdən bir kisə qızıl da tapanda, bir paçka pul da tapanda qaldırır, görsədi ki, bu kimindir? O haram ona düşmür. Tərbiyəsiz 10% ola bilər ki, cibinə qoysun, geçsin. Həmişə halallığa üstünlüyü verir. Düz tərbiyə də olmayan da, hətta mən belə çobut çıxır, zonda yatan bir də qoçu vaqatan var, oranın gülüdür. Düşüb də şərlənib düşüb, nə bilim, nə hadisədən düşüb, ancaq orada primera, nümunədir. Yəni ona görə də bir var qaymaq, bir var eyran. Yəni bu gecə gündüz Allah taalamız özündən başqa qurban olduğum dinli imanlı adamam özümdə. Yəni bugün hər şeyi cüt yaradıb özündən başqa. Gecə gündüz yaxşı, pis, mənfi, müsbət. O deməkdir ki, mənfi enerjili pisdir. Xeyr, mənfi enerjili düzgün tərbiyə alanda müsbət enerjilidən də yaxşı olur. Tərbiyə burada 100% rol gedir. Mən bugün tərbiyə olmasaydım, çətini çəkməsəydim, hətta deyərdim ki, anam mənim mərdi-mərdanım, bu söhbətin yeri yoxdur. Mənim gözümün odunu alıb 18 yaşa kimi, məni aparıb qoyub internet məktəbinə, deyir ki, sən burada oxuyacaqsan, baş üstəni. İndiki uşaqları internetə qoymalar, atanı. Dərs keçirlər. Yəni, bugün o tərbiyənin, o mərifətin sayəsində mən bugünlərim sizin yanınızda studiyadayam. Xalqıma xidmət eləmək üçün çes verirəm. Nəyə görə ki, mən konsepsiya işləmişəm ki, məndən sonra gələn insanlar əziyyət çəkməsin. Nikah uğurlu olsun. Hər ailəyə mən sevinc bəxş edirəm. Mənə belə qələmə veriblər. Carula mənim, siz aşk doktorusunuz. Halaldır sizə. Yəni bu cədvəl indi reklama gedəcək. Bunu hər bir insan evində seriks elib qoymalıdır. Bu kitab şəklində mən təqdimatı gələn Allah qoysa bu işi düzü görəcək. Tali tayını tapmayanın günah hava ilə keçər. Bu söz elə bir biniyə qədimləndir. Bir də ona deyim ki, bir misal var. Deyir ki, məsələn, misal çəkilir. Deyir, biri od olanda biri su olsun. Bu söz, bu misal düz deyil. Biri od olanda biri hava olmalıdır, həlim olmalıdır. Biri od, biri su olanda su odu söndürür. Su özü də donur. Burada uca ölüm gedir. Bu necə ot su olmalı? Yəni bir ailədə ot su. Odla su o bürcündə nigaha girənlər var. Məsələn, qoç şir oxatan xərçəng gəlir. Hamısı boşanıblar. Heç yaşamırlar. Arxa-arxaya yatırlar. Mən bunu loru deyirəm, kobud deyirəm. Yəni bunu, yəni 120 dənə mənim yerə faktım var. Əlimdə əsası var. İndi gəlin proqramlarda dəvət edərsiniz. Böyük məmnuniyyətlə gələrik, iştirak edərik. Mən çox kanallarda da bir neçəsində olmuşam. Çox gözəl. Ancaq mən fəxr, fəxarət bilirəm ki, mən bu elimlə məşğulam.
Mən sadəcə istəyirəm ki, xalqıma bir tövbə verim. Çox mən istəyirəm ki, minlərlə, 10 minlərlə, 100 minlərlə savadlı insanlar var. Çox heyfçilər olsun ki, bu elimdən bir xəbərdir. Mən gülmürəm, mən ürək ağrısıyla bunu qabul edirəm. Yəni bu əlifbadır. Əlifbanı bilməyən adam ana dilində danışa bilmir. Əlifbanı bilməyən adam heç bir psixologiyadan danışa bilməz. Bir ailədə 7 qardaş var, hərənin bir xasiyyəti var. Ata, ana bambaşqadır. Ümumiyyətcə deyirəm ki, əgər mənə qulaq asan televiziya tamaşaçıları, odla torbağın bir misal gətirəm. Qız bürcüyünlə, qoç bürcüyünlə, hamısı boşanıblar. Bu faciədir. Bunun izinə düşmüşəm, 30 ildir. Ancaq digər bunu həyata keçirə bilmirəm, qulaq asan yoxdur. Bu nikaha girmək cinayətdir. Cinayətdir, torpağına odur. İkisi də savaddır, ikisi də qabiliyyətdir. Sabah gün iki dənə uşaq var, boşanır. Özü mehribancılıqla boşanırlar. Onlar bir-birinə düşmançılıq eləmirlər. Ona görə ki, bunlar müsbət enerjili insanlar. Mənfi enerjili insanlar boşananda. O onu təhqir edir, bunu söyür. Yəni, düşmançılıq axıracan gedir. Ancaq müsbət enerjili adam, məsələn, şir bürcüsənsə, sən həyatında baş verirsə, deyirsən ki, imkan verəcəksən ki, get anası ilə görüş, anası ilə get atanla görüş. Yəni, müsbət insanla yola getməyə nə var ki? Ümumiyyətcə, mən çalışardım ki, bugünlərin hökumətimizi də elə müsbət enerjili insanları idarə etsin. İnşallah. Cavrula bəy, deməli, bürçülərin xüsusi olaraq da insan taleyində rolundan siz qeyd elədiniz, amma bürçülərin fiziki cəhətdən insanın cismində rolu. Məsələn, mən mənbələrdə rast gəlmişəm, tutaq ki, misal deyim sizə. Məsələn, günəş ulduzunun təsiri altında olan, belə deyək də, o indi astroloji dilində deyək, nücum dilində deyək, günəş, yəni planetinin, belə deyək. Doğulan insanlar. Doğulan insanlar, məsələn, şir bürcü, indi siz daha yaxşı bilirsiniz, da günəşin təsiri altında. Məsələn, bunlarda ürək zəifliyi, ürəyə təsiri. Məsələn, xərçək bürcündə su ünsürü olanların beyin zəifliyi. Onların rolu da varmı? Xəstəliklərdə də rolu varmı? Bugün təbabətdə tibb institutunda bu əsas tibb institutuna aiddir. Yəni, astrologiya. Astrologiyada 12 dənə bədən quruluşunda hissə var. 12 bürc, 12 hissə. Qoç bürcü başı idarə edir, gözləri idarə edir. Ağıl, zəka. Şir bürcü onurğa sütunundan ürəyi idarə edir. Ən zəif yeri odur. Oxatan bürcü qan damar sistemi. Görürsünüz, nə qədər oxatan istir qadın var, görürsən 25 yaşında damar partlayıb çıxır. Ya ən nicni yeridir. Zəif yeridir. Zəif yeridir. Boğa bürcləri. Ömrü boyu yayda da boğazına şaf salıb gəzirlər. Onların bir dənə istəkən su içəndə aslajiniyə verir. Kulaq sistəsi. Yəni, məsələn, əkizlər bürcü qolları idarə edir. Yəni, xərçəng bürcü mədəb, sizi qarın nahiyəsidir. Məsələn, ən çox, estağfurullah, xərçəng xəstəliyinə tutulanlar da elə xərçəng bürcündə olanlardır. Balıq bürcü də ayaqları idarə edir. Yəni, bugünkü gündə əqrəbdəki silik yolları. Yəni, ən necdi yeri, urologiya balansasına gelirsən, görürsən, hamısı böyründən putulka takıb gəzib, hamısını sorursan, əqrəb bürcüdür. Yəni, 100% təsiri var bunun. Xoş oldu, mən sizə təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Çox sağ olun, minnətdaram. Bir dənə bir söz əlavə eləmək olardı da, bizim astrologiyanın axsaqqalı Hacı Firidun Qurbansoyun bir kitabı var, çıxıb 5 il bundan qalmaq. Sevdiyini tanı, tanıdığını sev. Yəni o kitaba müraciət eləsinlər, yəni orada hər şey demək olar ki, var. Bunu cavanlara üzüm tutub deyirəm, savadlılara. İndiyə kimi evlənənlərlə işim yoxdur, onların elə bir ki, köçdü, onların getdi zamanəsi. İndən sonra evlənənlərin ən analoji, ən ağırlı yeri, bugün hamısı qorxudan heç bir evlənmir, 30-35 yaşında çatıb çəkinirlər. Nişan qaytaran qızı da almaq lazımdır, bürcü düz gəlirsə. Nə olsun ki, o demək deyil ki, gəzib neyinib. Yəni, mən xalqıma əmin-amanlıq, bir nömrəli elmlərin şahı olmaq, astrologiyaya sevməyə arzulayıram. Yəni, bu elmin bu bölümü şahanədir. Mən bu elmlə yaşayıram. Mənə ölümüm elə bunun üstündə olsun. Mən özümü deyirəm. Mən bunu o qədər sevirəm ki, bu elmi. Mən rengen kimi tanıdığım Bakı şəhərində 40 ildir yaşayım. Tanıdığım hamısının kodunu biləm, doğum tarifini, xasiyyəti ilə. Mən yenə deyim, svetoforda qız oğlana mən bu cədvəli verirəm ki, cədvəl əsasında ailə həyatı qur. Bu da effektini verib, hər bir adam, bəlkə mən yüzlərlə toya dəvət ediblər, mən toyda yarım saat işlər ki, mikrofonla sözümü demişdim, hamısı əl çalıblar ki, həqiqət, həqiqət, həqiqət və mənim dostlarım deyir ki, sən bu elmi çıxıb, afşirvid, insanlara çatdırmırsansa, sən əzab çəkəcəksin bu dünyada. Çox sağ olun, Cavrula mənim, təşəkkür edirəm. Sağ olun.